Info Xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan arasında baş tutmuş telefon danışığı zamanı üçtərəfli razılaşmanın yerinə yetirilməsi müzakirə edilib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Regional nöqteyi nəzərdən Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabr 2020-ci il 11 yanvar 2021-ci il tarixli üçtərəfli bəyanatlarının icrasının, o cümlədən Ermənistan-Azərbaycan sərhədinin limitasiya prosesinin ən qısa zamanda başlanmasının və regionda nəqliyyat iqtisadi əlaqələrin bərpasına start verilməsinin vacibliyi vurgulanıb. Rusiyanın da hər cür dəstəklədiyi Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanması məsələsinə toxunulub. Məlumatda deyilir ki, Xarici İşlər Nazirinin başçıları həmçinin iki tərəfli gündəlikdə duran aktual məsələləri müzakirə edib, KTMT, Avrasiya İqtisadi Birliği və MDB kimi inteqrasiya strukturları çərçivəsində rəsmi Moskva və İravan arasında əlaqələrin yüksək səviyyədə olduğunu bildiriblər. Astroloq Irina Zviagina Ukraynada müharibənin əhəmiyyətli dərəcədə arta biləcəyi ən təhlükəli günləri açıqlayıb. Sferas xəbər verir ki, onun bildirdiyinə görə bugün martın 21-i Ukrayna üçün çox çətin olacaq. Ola bilsin ki, müharibənin kəskinləşməsi, amma danışıqların mümkünsüzlüyü vəziyyəti daha da gərginləşdirsin. Qəzə, emasiya patlamaları, təhlükəyə və ola bilsin ki, əmrlərə qəti məhəl qoymamaq. Etirazların üstünlüyü, danışıqlar qeyri-mümkün və mənasız olur. Hər şey döyüş meydanında həll olmur, ofislərdə deyil. Danışıq aparanların deyil, hərbiçilərin vaxtı gəlib deyə astroloq Facebookda yazıb. Eyni zamanda astroloq əsəbləri cilovlamağa çağırır. Vəziyyətə hansısa şəkildə təsir edə bilənlər bunu gecikdirməsinlər. Özlərində nə isə dəyişmək üçün güc hiss etməyənlər evdə qalıb şəraiti uyğun hərəkət etməyə üstünlük versinlər. Xatırladaq ki, əvvəllər məşhur ekstrasens Ukraynaya sülhün nə vaxt gələcəyini bildirmişdi. Donetsk Xalq Respublikası rəhbəri Mariupolun hətta bir həftəyə nəzarətə götürülməsi ehtimalını rədd edib. Konkret az xarici mediyaya istinadən xəbər verir ki, Pushilin şəhərdə hələ də bir neçə min Ukraynalı hərbiçinin qaldığını deyib. Mariupolda Ukrayna millətçi batalyonlarının bir neçə min əsgəri qalır. Şəhərə nəzarətə götürülməsi 2-3 günün hətta bir həftənin də işi deyil deyə Denis Pushilin bildirib. Donetsk Xalq Respublikası rəhbəri Ukraynalı hərbiçilərin əsasən Azovstal zavodunda möhkəmləndiyini vurğulayıb. Mən o qədər optimist deyiləm ki, 2-3 gün, hətta bir həftəyə şəhər nəzarətə götürə biləcəyimizə inanım. Təəssüf ki, bu mümkün deyil, şəhər çox böyükdür, deyə o deyib. Xatırladaq ki, Mariupol yaxınlığında döyüşlər fevralın 25-də müharibədən bir gün sonra başlayıb. Martın 18-də Rusiya Müdafiə Nazirliyi Mariupolu mərkəzində döyüşlərin getdiyini açıqlayıb. Martın 20-sinə olan məlumat olub ki, Rusiya Qaradəniz donanması komandanın müavini Andrey Palı Mariupol uğurda gedən döyüşlər zamanı həlak olub. Ukrayna Başnazirinin müavini Irina Verichuk bildirib ki, martın 20-sində 3000-ə yaxın insan şəhərdən Zaporojye istiqamətinə üst tutub. Rusiya sülh məramlarına müvəqqəti nəzarətində olan ərazimizdə erməni separatçı ünsürlərin əli ilə Azərbaycan əleyhinə təxribatlar və hoqqabazlıqlar davam edir. Onlardan biri də az öncə Rusiyanın Dobrovsu ilə süni şəkildə yaradılmış və Qarabağdakı çox əsrlik demografik reallığa heç bir dəxli olmayan qondarma Rus icması ilə bağlıdır. Bu haqda indiyə dək bir neçə dəfə yazmış, sos siqnalı vermişik. Təbii ki, bu uydurma təsisat heç də ölkəmizə münasibətdə xoş məramda qaynaqlanmır və daha çox gələcəkdə Bakıya hansısa əlavə təzyiq rıçağı yaratmaq niyyəti güdür. Bəlli olduğu kimi, həmin icmanın rəhbəri Rusiya xüsusi xidmət orqanlarına bağlı olan Rus soyadlı, lakin erməni kökənli Aleksandr Bordovdur. Onun özü Rusiyada yaşayır. Erməni mediasının yazdığına görə Bordov bu günlərdə təzədən Xankəndində peyda olub və onun təşəbbüsü ilə martın 15-də Dağlıq Qarabağda Xristiyan ruhaniləri ilə İslam dini nümayəndəsi
idarəsinin görüşü olub. Tədbirə Rusiya sülhməramlı kontingentinin tərkibində xidmət edən və müxtəlif dini konfessiyaların, o cümlədən İslam inancına malik hərbiçilərin də qatıldığı deyilir. Məlumatda daha sonra bildirilir ki, Bordov öz çıxışında tarixi Rus-Erməni dostluğundan və Pravoslav-Müsəlman birliyindən dəm vurub. Absurddur, deyilmi? Əlbəttə ki, köklü Müsəlman Türk əhalinin qovulduğu, 1992-ci ildən bu yana bircə Müsəlmanın yaşamadığı, Azərbaycanın bu qədim torpağında belə bir üstlənirak təxribatçı, eyni zamanda karikatur tədbirin keçirilməsi dinə, imana, İslama, dinlər arası münasibətlərə, insaniyyəti təhqirdir. Aydındır ki, yedirmə tədbir sırf siyasi məram güdür. Anklavdakı kriminal xunta rejimini ayaqda saxlamağa, orada güya dini tolerantlığın hökum sürdüyü barədə görüntü yaratmağa xidmət edir. Bu, eyni zamanda Rusiyanın ölkəmizə qarşı ikili və təzyiq siyasətinin yeni təzahürüdür. Olayın Ukraynadakı müharibə fonunda baş verməsi də diqqət çəkməyə bilməz. Halbuki Rusiya və Azərbaycan liderləri ötən ay Moskva bəyannaməsi imzalayıblar. Sənəddə tərəflərin bir-birinin ərazi bütövlüyünü qarşılıqlı şəkildə tanıması, separatçılığa, digər təhlükələrə qarşı birgə mübarizə haqda konkret bəndlər də var. Altında Prezident Putinin də imzası duran həmin sənədin müvafiq bəndlərini bir daha Rusiya sülhməramlı kontingentinin rəhbərinin yadına salırıq. Bənd 1. Rusiya Federasiyası və Azərbaycan Respublikası öz münasibətlərini mütəfiqliyə qarşılıqlı fəaliyyəti iki ölkənin müstəqilliyinə, dövlət suverenliyinə, ərazi bütövlüyünə və dövlət sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət, eləcə də bir-birinin daxili işlərinə qarışmamaq, hüquq bərabərliyi və qarşılıqlı fayda, mübahisələrin dinc yolla həlli və güc tətbiq etməmək və ya güclə hədələnməmək prinsiplərinə sadiqlik əsasında qurulur. Bənd 18. Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə, transmilli mütəşəkkil cinayətkarlığa, silahların, narkotik vasitələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə, insan alveri və informasiya kommunikasiya texnologiyaları sahəsində cinayətlərə, eləcə də digər yeni təhlükəsi çağırışlarına qarşı mübarizədə və onların neytrallaşdırılmasında səylərini birləşdirirlər. Bu kontekstdə tərəflər məlumat mübadilə edir və qeyd edilən hüquqa zidd fəaliyyətlərin maliyyələşdirilməsi mənbələrinin müəyyən edilməsi və qarşısından alınmasında sıx qarşılıqlı fəaliyyət göstərirlər. Sual yaranır, görəsən Qarabağdakı sülhməramlı kontingentin komandanlığı Moskva bəyannaməsini heç olmasa bir dəfə oxuyubmu? Oxuyubsa niyə əməl eləmir? Oxumayıbsa daha pis. Demək, öz dövlətinin rəsmi mövqeyindən bir xəbərdir. Əslində isə Rus hücumasının sülhməramlı kontingentin təmsilçilərini də cəlb eləməklə düzənlədiyi bu üzdən İraq tədbir bir daha Moskvanın iki xalq arasında barışıqda nə dərəcədə maraqlı olmadığını göstərir. Üzdən İraq dini tolerantlıq tədbirində ermənin qaynağının müsəlman din xadimi kimi təqdim elədiyi Umaxan Sayıqov Atsoy adlı bir tipin də iştirak və çıxış elədiyi bildirilir. Stat, öz növbəsində İslam ruhani din xadimi İmam Umaxan Sayıqov çıxışı zamanı qeyd edib. Mən bu lazımlı və faydalı görüşə görə müsəlmanlara qarşı xeyirxah münasibətinə görə Rus icmasının rəhbərinə minnətdaram. Biz gerçəkdən də tarixən çox yaxınıq. Əzabkeş Qarabağ torpağında davamlı sülh üçün hər şeyi etmək lazımdır. Bəs bu İmam Umaxan Sayıqov kimdir və onun Qarabağda nə işi var? O, necə müsəlman din xadimidir ki, müsəlman azərbaycanlıların axırıncı nəfərinə də girməli faşist dinsizlər azərbaycanlıların tərəfindən qovulduğu, etnik tənizlənməyə və soyqırımına məruz qaldığı, məscidlərin yerlə yeksan edildiyi bir bölgəyə gəlir və bu barədə bircə kəlmə danışmır. Əksinə, separatçı elementlərə şəkil çəkdirir, onların şəninə tərif deyir, müsəlman türklər əleyhinə məkirli, iyrənc onlarda yer alır. Allahdan qorxmurmu? Təbii ki, heç kim çörəyi qulağına yemir. Azərbaycana qarşı belə çirkin oyunlar və təxribatlar keçməz. Bura nə Ukraynanın Donbasıdır, nə də Gürcüstanın Abxaziya və Cənub Ossetiyası. Bura Azərbaycandır, Aranlı, Dağlı, Qarabağ ilə birgə. Yanında qardaş Türkiyəsi ilə birgə. Şuşa bəyannaməsi ilə birgə. Odur ki, Bakının səbrini təzədən sınağa çəkməyi kimsəyə məsləhət görməzdik. Dəmir yumruq heç yerə getməyib, lap yaxındadır. Cəmi bir neçə kilometrlikdə.
Rusiya Prezidenti Vladimir Putin Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla telefon danışığı zamanı Ukraynada atəşkəsə nail olmaq üçün bir sıra tələblərini qeyd edib. Bunu Türkiyə Prezidentinin mətbuat katibi İbrahim Kalın Hürriyyət qəzetinə müsahibəsində deyib. Onun sözlərinə görə Erdoğan müharibənin bitməsinə kömək etmək üçün Putin və Ukrayna Prezidenti Vladimir Zelenski arasında Türkiyədə görüş keçirməyi təklif edib. Kalın əlavə edib ki, Putin dövlət başçıları səviyyəsində hər hansı danışıqlar baş tutmazdan əvvəl həll edilməli olduğunu söylədiyi tələblər irəli sürüb. Birincisi, Ukraynanın neytrallığı, yəni NATO-ya üzvlüyündən imtina etməsidir. İkincisi, Avstriya modeli kontekstində tərk silah və qarşılıqlı təhlükəsizlik təminatlarıdır. Üçüncüsü, Rusiya tərəfinin dinasifikasiyası adlandırdığı prosesdir. Dördüncüsü, Ukraynada rus dilinin geniş istifadəsinə manelərin aradan qaldırılmasıdır. Hazırda davam edən danışıqlarda ilk 4 maddə üzrə müəyyən irəliləyiş əldə olunduğu güman edilir. Tam razılıq və ya müqavilənin imzalanmaq üzrə olması barədə danışmaq hələ tezdir, deyə Kalon bildirib. O əlavə edib ki, İki ən çətin tələb də var. Kiyevin Kırımın ilhaqını və iki qondarma respublikaları tanımasıdır. Kalının sözlərinə görə bu iki məsələ Ukrayna və beynəlxalq ictimaiyyət üçün qəbul edilməzdir. Əgər ilk 4 maddə ilə bağlı fikir və razılıq əldə olarsa, o zaman 5-ci və 6-cı maddələr liderlər səviyyəsində müzakirə oluna bilər. Danışıqlar aparılarsa, bu razılaşma və müharibəyə son qoymaq üçün bir fürsət ola bilər. Müzakirələr davam edərkən atəşkəs elanı, humanitar dəhlizlərin açılması və mülki insanların təxliyəsi həyata əhəmiyyət kəsb edir. Kalın onu da bildirib ki, Rusiya tərəfi uyğun bir rol oynamalıdır və Türkiyə lideri bunu Putinə xüsusi olaraq deyib.